Efirdə Telegraf.com-un 15:00 olan xəbər buraxılışıdır. Günün bu saatı olan mühüm xəbərlərini təqdim edirik. Prezident jurnalistləri təbrik etdi. Ruslara ağır zərbə. Xersonda 5 dayaq məntəqəsi məhv edildi. Azərbaycanda 13 prokuror cəzalandırıldı. Rusiya-Ukrayna arasında razılaşma. Fövqəladə Hallar Nazirliyi hava ilə əlaqədar əhaliyə müraciət etdi. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 22 iyul Milli Mətbuat Günü münasibətilə Azərbaycanın media nümayəndələrinə təbrik məktubu ünvanlayıb. Telegraf.com xəbər verir ki, təbrik məktubunu Şuşada Milli Mətbuat Günü münasibətilə mediada qlobal trendlər, yeni çağırışlar mövzusunda keçirilən Beynəlxalq Media Forumunda Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev oxuyub. Ukrayna ordusu müvəqqəti işğal olunmuş Xerson vilayəti ərazisində Rusiya qoşunlarının 5 dayaq məntəqəsini 2 silah-sursat ambarını məhv edib. Bu barədə Ukrayna Cənub Əməliyyat Komandanlığı məlumat yayıb. Qeyd olunur ki, bu Xerson vilayətinin Skavosk və Berislavski rayonlarında baş verib. Həmçinin Nikolayev bölgəsində düşmən şəxsi heyətinin cəmləşdiyi yerə hücum edilib. Xerson vilayətində Ukrayna silahlı qüvvələrinin döyüşçüləri tərəfindən 2 dəfə Rusiya qüvvələrinin və texnikasının cəmləşdiyi yerə zərbələr endirilib. 2022-ci ilin birinci yarım ilində 13 prokurorluq işçisi cəzalandırılıb. Bu barədə Baş Prokurorluqda bugün keçirilən kollegi iclasında bildirilib. 2022-ci ilin birinci yarım ili ərzində aparılmış xidməti yoxlamalar nəticəsində müxtəlif xətalar törətdiklərinə görə 13 prokurorluq işçisi intizam məsuliyyətinə cəlb edilmişdir ki, onlardan bir nəfər prokurorluq olqanlarından xaric edilmiş, 3 nəfər vəzifədən azad edilmiş, 9 nəfər barəsində digər intizam tənbih tədbirləri görülüb. Qeyd olunub ki, intizam məsuliyyətinə cəlb edilmiş prokurorluq əməkdaşları barəsində toplanmış xidməti yoxlama materiallarının 9-u Baş Prokurorluğun intizam komissiyasında, 4-ü isə etik davranış komissiyasında baxılıb. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti Qara Dəniz limanlarından Ukrayna taxılının ixracının bərpasına dair BMT-nin vasitəçiliyi ilə əldə olunan razılaşmanı müsbət qiymətləndirib. Bu istiqamətdə danışıqlar İstanbulda keçirilib və danışıqlarda BMT-nin baş katibi Antonio Guterres, Ukrayna, Rusiya və Türkiyənin nümayəndələri iştirak ediblər. Qərb mediası bildirir ki, sazişin imzalanması mərasimi bugün baş tutacaq. Dövlət Departamentinin rəsmisi Ned Price deyib, əvvəla, biz heç vaxt bu vəziyyətə düşməməliydik. Bu, Rusiya Federasiyasının yeməyi silaha çevirmək qərarı idi. O əlavə edib ki, ən vacibi Rusiyanın vədləri deyil, razılaşmanın şərtlərinin yerinə yetirilməsidir. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. PHN-dən daxil olan müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, yaxın günlər ərzində ölkə ərazisində arabir güclənən küləkli hava şəraitinin davam edəcəyi, şimal və qərb rayonlarından başlayaraq havanın yağıntılı keçəcəyi, yağışın ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, şimşək çaxacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır. Qeyd olunanlarla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək gözlənilən hava şəraiti ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.